Salam Aysa, Salam, hər vaxtın xeyir olsun. Gözəl insanlar. Bu gün nədir Birinci menümüzdə? takibatın takip çoxlatın. Bu günlərim şah plovu hazırlayırıq. Kimin ürəyi istəsə evlərə çatdırmağa və bir saat qabaqdan rezerv eləməlidir. Bir saat qabaqdan əvvəldən. Şah plovuna bax. Quzu ilə istəsə quzu əti ilə, dana əti ilə istəsə dana əti ilə, qarası. Görsən bu da bizim düyümüz. Dən-dən durur. Görsən maşallah. Bizim şah plovumuz. Şah plovu və banketlərə zakazlar götürürük. Ad günləri, tədbirlərimiz, qiymətləri endirmişik, münasibdir, çox münasib. Banket menülərimiz, musiqi və klon, video çəkən hamısı bizdən hədiyyədir. Yolunuzu gözləyirik. Görsən, gözəl. Necə düşür videoda, kadrda? Qəşəng. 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 İndi gör bunu yeyəndə nə olacaq da. Bəh, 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 Biz bəh. elə belə reklam eləmirik də. Biz reklamımız maşallah dünya səviyyəsindədir gördüyünüz kimi. Hamısı nədir? Bax, bu gözəl yeməklər, təbii yağ. Bax, nehrə yağına bax, gör necədir nehrə yağı. Ondan hazırlanan yeməklər. Bütün dünyanın hər bir tərəfindən gəlir insanlar. Azərbaycana gələndə gəlirlər qonağımız olurlar. Bütün Azərbaycanlılarımızı salamlayıram hamısını, dostlar, qardaşlarımızın hamısını. Avropada yaşayan Azərbaycanlılarımızı yolun gözləyirik. Əsas odur ki, bizdə gələn qonaqlara samovar çayı hədiyyə olur. Samovar çayı hədiyyə olur. Bəli, bəli. Əsas məsələ o. Yəni o hədiyyədən qalmır da biz. Yolun gözləyirik hər kəsi. Beyləqan ailəvi restoranında, Beyləqan kebab evində şah plovu yemək istəyənlər əlaqə nömrəmiz var, rezerv eləyə bilərlər. Yolunuzu gözləyirik. Hazırlayın, çəkib göstərəcəm. Sağ olun.